Əziz şagirdlər, əgər özünüzü səyyah və tədqiqatçı kimi hiss etmək istəyirsinizsə, onda gəlin coğrafiya fənninin müstəqil öyrənməyin əyləncəli yollarını kəşf edək. Yola çıxmaq üçün birinci tapşırıq, təxəyyülünüzü işə salın. Oxuduğunuz hər cümləni xəyalınızda canlandırın. Məsələn, Böyük Səhra haqqında oxuyursunuzsa, özünüzü bərbər, yəni köçəri ərəb kimi hiss edin. Köçərilərin məişətinin detalları haqqında fikirləşin. Onlar necə geyinirlər, nə ilə qidalanırlar, hansı adətləri var, müasir köçərlər hansı problemlərlə üzləşirlər, bütün bunlar səhranın insana təsiri haqqında nə deyir və s. Sual verə bilərsiniz ki, bu mənim nəyimə gərəkdir? Bu, dünya və insanlar barədə sizdə tam təsəvvür yaradacaq. Hər şeyin bir-biri ilə əlaqəli olduğunu anlayacaqsınız. Coğrafi məkan, təbiət və cəmiyyət vəhdətini hiss edəcəksiniz. 2. Coğrafiyanı müstəqil öyrənməyin yaxşı bir üsulu xüsusidən ümumiyə doğru adlanır. Siz əvvəl öz kəndinizi və ya şəhərinizi öyrənirsiniz. Coğrafi mövqeyini, reliefini, iqlimini, su hövzələrini, torpaq və bitki örtüyünü, heyvanlar aləmini, əhalinin təsərrüfat fəaliyyətini və s. Bu sualla cavab axtarırsınız. Əcdadlarınız niyə məhz bu yeri kənd salmaq üçün seçiblər? Kəndinizin və ya şəhərinizin adının kökündə nə durur? Öz kiçik vətəninizi öyrənib qurtardıqdan sonra qonşu kəndin, rayonun bu minvalla bütün Azərbaycanın coğrafiyasını öyrənin. Yaşadığınız yerin coğrafiyasını dərindən bilmək sizə gələcək iş həyatınızda kömək edəcək. Tutaq ki, siz təsərrüfat qurmaq istəyirsiniz. Rayonunuzun təbiətini, iqlimini, torpaq örtüyünü, bazar tələbatını və s. bilsəniz işiniz uğurlu alınar. 3. Bir maraqlı yolda öyrəndiyiniz regionun mətbəxi ilə tanış olmaqdır. Məsələn, Şəki-Zaqatala İqtisadi Coğrafi rayonunu öyrənəndə qax xörəyi olan sürhüllü, Meksikanı öyrənəndə burrito bişirməyi və dadmağı tövsiyə edirəm. Hər regionun mətbəxi həm də onun coğrafiyasının təzahürüdür. 4. Xəritə və qlobusla işləməyi bacardıqca tez öyrənin. Bağlı gözlərlə barmağınızı xəritənin üzərinə qoyun. Sonra həmin nöqtə barədə xəritədə nə qədər informasiya aldığınızı diqqət edin. Əgər bu informasiya kifayət qədər deyilsə, deməli, siz hələ xəritənin bütün şifrələrini bilmirsiniz. Öyrənməyə davam etməlisiniz. 5. Yaşadığınız yerin hava şəraitini fəal şəkildə izləyin. Hər günün temperatur, yağıntı, atmosfer təzyiqi göstəricilərinə diqqət edin. 1-2 ay qabağa proqnozlar verin. Bunlara əsasən, ailə təsərrüfatınız üçün təkliflər hazırlayın. Axı, valideynləriniz sizin biliyinizdən bəhrələnməlidir. Bütün öyrəndiklərinizi real problemlərin həllinə səfərbər edin. Öyrənmək maceradır. Sizin coğrafiya müəlliminiz.